Kiber cinayət yolu ilə Azərbaycan prezidentinin, digər dövlət və ictimai xadimlərin adından süni intellekt proqramları vasitəsilə saxta video müraciətlərinin hazırlanması. Bu yolla müxtəlif sosial şəbəkələrdə SOCAR, Capital Bank, Azərbaycan Beynəlxalq Bank tərəfindən iri məbləğlərdə qazanc vədi verən saxta elanlar yaymaqla vətəndaşların pul vəsaitlərinin ələ keçirilməsi faktı araşdırılıb. Bundan bağlı Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində cinayət işi başlanılıb. Cinayət işi üzrə kompleks araşdırmalar aparılaraq, kiber cinayətlərin törədildiyi ölkələr müəyyən olunub, həmin dövlətlərin aidiyyatı orqanları ilə əməkdaşlıq çərçivəsində beynəlxalq kiber cinayətkar şəbəkə ifşa edilib, cinayət əməllərinin qarşısı alınıb. Müəyyən olunub ki, kiber cinayətkarların yaratdıqları saytlara istinadən internetin Azərbaycan seqmentinin istifadəçilərinə təqdim edilən çoxsaylı saxta elanlarda vətəndaşlar müxtəlif investisiya layihələrinə pul vəsaiti yatırmağa dəvət edilib, köçürülən vəsaitlərin müntəzəm olaraq əhəmiyyətli dərəcədə artması görüntüsü yaradılıb və edilən investisiya qazancının zərər çəkmiş şəxslərin bank kartlarına köçürülməsi adı altında, habelə kiber cinayət yolu ilə sonuncuların kart məlumatları əldə edilərək həmin kartlardakı pul vəsaitləri ələ keçirilib. Azərbaycan və digər ölkələrin vətəndaşlarının külli miqdarda pul vəsaitlərini analoji cinayət əməlləri ilə ələ keçirmiş beynəlxalq kiber cinayətkar qruplaşmanın üzvləri Ukrayna ərazisində yerli hüquq mühafizə orqanları tərəfindən cinayət məsuliyyətinə cəlb edilib. Transmilli mütəşəkkil dəstənin cinayət əməllərinin törədilməsində iştirak etmiş Azərbaycan vətəndaşları, 1998-ci il təvəllüdlü Zöhrabov Rafiq Mahiroğlu və 1979-cu il təvəllüdlü Niftaliyev Sərdar Əlixanoğlu Azərbaycanda cinayət məcəlləsinə cəlb olunub, məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə araşdırmalar və beynəlxalq hüquqi əməkdaşlıqdan irəli gələn cinayət prosessual tədbirlər davam etdirilir. Yusuf Qaraca, David Nuraşvili, AzTV Xəbər.